Ukrayna prezidenti Vladimir Zelenski bir neçə səfirin geri çağırılmasının səbəbini açıqlayıb. Bu barədə o Ukraynalılara bugünkü video müraciətində deyib. Mən bugün Ukraynanın bəzi səfirlərinin geri çağırılması ilə bağlı fərmanlar imzaladım. Bu rotasiya məsələsidir və diplomatik praktikanın ümumi hissəsidir. Çexiya, Almanya, Macaristan, Norveç və Hindistanı Ukraynanın yeni nümayəndələri təyin olunacaqlar deyə o bildirib. O qeyd edib ki, Ukrayna Xarici İşlər Nazirliyinin xətti ilə yeni namizədlər hazırlanır. Xəbərlərin daha çox insan tərəfindən görülməsinə və yayılmasına kömək etmək üçün kanala abunə olmağı, videonu bəyənməyi və mövzular haqqında fikirlərinizi şərhlərdə bildirməyi unutmayın.